2013-cü ilin yayında erməni işğalı altında olan Kəlbəzərdə yaxınlarının məzarını ziyarətə gedərkən saxlanılan Dilqə Məskərov və Şahbaz Quliyev erməni gürovluğundan azad olunub. Gürovlarımız hamının hamıya prinsipinə uyğun olaraq Azərbaycana verilib. Dilqəm və Şahbaz gürov götürülən zaman onların yanında digər həmyerlimiz Həsən Həsənov da olub. Təəssüflər olsun ki, erməni terrorçular mülki şəxs Həsən Həsənovu gürov götürdükdən sonra qətlə yetirib. Hazırda erməni gürovluğunda və əsirliyində həm 1-ci Qarabağ, həm də son döyüşlər zamanı əsir düşmüş əsgərlərimiz var. Erməni terrorçuları əsasən 1-ci Qarabağ döyüşlərində gürov aldığı dinc azərbaycanlıları məcburi əməyə cəlb edərək onları istismar etməsi barədə həm beynəlxalq, həm də yerli insan haqları təşkilatları müxtəlif hesabatlar yayıb. Bütün bunlara baxmayaraq, işğalçı rejim dinc əhalimizi bu günə qədər gürovluqda saxlamağa davam edir.